İstanbul Azərbaycan Kültür Evinin Azərbaycana gələn dəyərli üzvləri hal-hazırda çox fərqli bir məkandadırlar. Şamaxıya az qala, bax bu məkanda düz 100 il bundan öncə, yəni 99 il öncə məhz bu günlərdə Bakının nicatına gedən Türk İslam Ordusu, yəni Qafqaz İslam Ordusu adlanırdı, Nuru Paşa öndərliyində məhz bu məkanlarda bizim varlığımızın qarantını sağlamışlar. Yəni bizim bugün Azərbaycan Türklüyünün yaşamasında həmin ordunun, Nuru Paşanın, Ənvər Paşanın, Mithət Paşanın, Cavid Paşanın bəs bu burada göstərdiyi rəşadətlər Azərbaycan Türklüyünün yaşamasına bais olmuşdur. Biz təbii olaraq Azərbaycan Türkləri olaraq vəfa borcumuzu hər zaman anırıq, amma təbii ki İstanbuldan gələn qonaqlarımız da, əzizlərimiz də bugün bizimlə bərabər, yəni buradadırlar. Bir daha Türkiyə-Azərbaycan dostluğunun, Türkmən elinə olan dəstəyi nümayiş etdirirlər. Hər birinizə ziyarətiniz qəbul olsun deyirik və ziyarətimizi davam etdiririk. Şimdi təbii ki bu savaş Qafqaz İslam Ordusunun buraya gəlişi Gəncədən hərəkəti başlatıb buraya gəlincəyə qədər iki cəbhə savaşı vermiş və burası üçüncü cəbhə savaşı verildiyi yerdir və burada kaybedilən canlarımız, şəhidlərimizi burada dəfn edib yenə yollarına rəvan olmuşlar Bakıya doğru. İşte amma burada diqqətinizi bir şeyə çəkmək istəyirəm ki, Sovyet sistemi 70 il boyunca buraların izlərini yox etməyə çalışmışsa da bu millətin dimağından, hafızasından bunu siləməmiş və bağımsızlığı kazandığı gündə həmən burayla ilgili çalışmaları başlatmışlar və bu şəhidliyi təkrar insanlarımızın aklında kalması için gün yani bilincinde yaşaması için canlandırmışlar, düzenlemişler ve gerçekten bu çalışmaya emekleri olan her kim olmuşsa burada minnet duygusunu ifade etmek istiyorum. Özellikle Türkiye Cumhuriyeti vatandaşı olan Azerbaycan kökenli bir Türk olarak her ikisinin de gururunu yaşamaktayız biz burada ve burada ne zaman geçecek? Bunlara bir selam verir gibi bir Fatiha okumadan geçmeyi istemediğimiz için bunu buraya bu gezimizde de buraya uğrama ihtiyacı duyduk ve inanıyorum ki burada herkesin aynı duyguyu paylaştığını, aynı düşünceler içerisinde olduğunu biliyorum. İnşallah bu dostluk, bu kardeşlik, bu bütünlük fikriyatımıza da sirayet eder ve sonsuza kadar da böyle gider. Teşekkür ederim. Türkan Kurtoğlu, Türkiye'den Ankara'dan geldim. Gerçekten dolu bir duygularla geldim. Bugün bu duyguyu burada sağ olsun rehberimiz olsun, başkanımız ve tüm grup arkadaşlarımızla birlikte bu duyguya bize yaşattıkları için ve bu güzel şehitliğe ve bu bilgiler için de teşekkür ediyoruz ayrıca. Tekrar devamını diliyoruz. Sağ olun. Sağ olun. Buyurun abi. İlhan Taydaş, Kars doğumluyum. İstanbul'da yaşıyorum. İstanbul'dan geliyoruz. Eşimle birlikte geliyorum. Buraya aşağı yukarı benim bir 20-30. Sefer gelişimdir. Ve her seferin gelişte de daha büyük keyif alarak dönüp bir daha ne zaman geleceğimi düşünmek şeyiyle gidiyorum inşallah. Bundan sonra da tekrar ne zaman gelecek düşüncesiyle ayrılıyorum. Eşim. Güner Taydaş, İstanbul'dan geliyorum. Eşimle beraber geldim. Tekrar gelmek istiyorum. Sağ olun. Evet, ben Ekber Yassa. İstanbul'da Türkistanlılar Kültür ve Sosyal Yardım Derneği Başkanlığı'nı yapmaktayım. Epey 10 yıldan fazla bir zamandır. Hikmet Bey'in de içinde bulunduğu Azerbaycan Kültür Evi'nin düzenlediği bu güzel tura katılmaktan gerçekten mutluyum. Sevinçliyim. Bugün ikinci gün olmasına rağmen sizlerle birlikte güzel yerleri, güzel hatıraları, anıları birlikte paylaşıyoruz. Daha birkaç günümüz daha var. Çok iyi geçeceğini ümit ediyorum bu turun. Teşekkür ederim. Sağ olun. Zerrin Yassa, İstanbul'dan geliyorum. Azerbaycan-Türkiye dostluğun devam etmesini diliyorum. İnşallah hep böyle gider. Dostluğumuz, kardeşliğimiz bölünmez. Bir millet, iki devlet. Evet. İnşallah. Bir millet, iki devlet. Konuştu Parihan Hanım.
Alper Hanım. Herkes özür takdim etsin. Özür takdim etsin. Yani bütün Azerbaycanlara çok teşekkür ederim. İnşallah öyle biz de sizin gibi kavuşacağız özü günlüğümüze. Türkmen eli gibi, yani Azerbaycan gibi olmasını çok dilerim. İnşallah onu, her bütün dualarınızı inşallah orada bütün bizimkilere de inşallah şeylerine kavuşurlar. İnşallah. İnşallah. Sağ olun. Teşekkür ederim. Perihan Avcı, İstanbul'dan geldik. Irak Türklerindeniz, Kerkükliyiz. Bu geziye çok duygulandık. Çünkü bir seyahat gezisi gibi değil, bir kültür gezisi. Gerçekten çok memnun olduk. Çok teşekkür ederiz. İnşallah biz de bağımsızlığımıza kavuşuruz. İnşallah. Turanı da kurarız inşallah. Buradan bütün Kerkük'e, Erbil'e, bütün Türkmenliğin her bir güşesine selamlarımızı. Sağ olun. Biz de buradan Kerkük'e. Ayşegül Sarıtabak, Bursa'dan katılıyor. Azerbaycan gezisine ilk kez görüyorum. Kardeş ülke ve kardeş millet olmaktan büyük gurur duyuyoruz. Çok beğendik. Sağ olun. Teşekkürler. Akif Bey. Eksik olmayın. Burada olmaktan son derece mutluyum. 1130 kahraman Türk evladının yattığı bu topraklarda onları rahmet ve şükranla anıyoruz. Minnetle anıyoruz. Türk dünyası birliğini ancak birlikte hareket etme imkanı bulduğu takdirde devam ettirebilir. Bunu burada bir kez daha tanımış, görmüş oluyoruz. Bu kadar Türk şehidinin bu noktada, bu şehitliğin bulunduğu yerde yatıyor olması birliğimizin çok güzel, çok büyük, görkemli bir anıtıdır, göstergesidir. Bütün Türklerin yaşadığı, Türk ellerinin de, Türkmen elinin de, Irak'ın da, İran'ın da, Suriye'nin de, Türk yaşayan her yerde bu birliğin devamının mutlaka lazım geldiğine inanıyoruz. Teşekkürler. Teşekkür ederiz. Sağ olun. Enver Değirmenci, İstanbul'dan gelmekle birlikte aslen Erzurumluyum. Kültürümün bir parçasını, temelini gördüğüm için çok mutluyum. Sizlerle birlikte olduğum için çok seviniyorum. Sağ olun. Gülay Değirmenci, Azerbaycan'a geldiğim için çok mutlu oldum. O kadar söyledim. Sağ olun, var olun. Sizlere de teşekkür ediyoruz. Bizi güzel yerleri gezdirdiğiniz için. Bu məscid Qafqazda böyük məscidlərdən biridir. Həm birincisidir, həm də qədimliyinə görə böyükdür. Önəmli yeri var. 743-cü ildə burada mövcud olan məscid Qafqazda. Arası 2000-dən yuxarı insan bir arada ibadət edə bilir. Zəlzələlərdə ciddi zərər dəyib. Ziyanda 1902-1905 bu ərəfələrdə. Onda olduğu kimi divarlar saxlanılıb. Hissədir bir dənə yeni. Deyib, prezidentimizin fərmanı ilə 13-cü ildə təhvil verildi 3 il müddətinə. Burada 1918-ci il mart ayının 18-də ermənilər burada qadın, uşaq, qoca bura sığınıblar, bizim yaşlılar. 1500-ə yaxın, hardasa 2000-ə yandırıblar. Bax, divarda olan izləri də qalıb, qırmızı izlər onlar. Bəli, martın 18-də, 31-də Ümumi Respublikada soyqırım oldu. Bu görkən hündürlük deyiləm, bax, oradan topuna vurublar məscidi. Vardı şəhərin qaladı. Oradan vurublar, izləri də var qalıb. O yüzden baxarız, çəkiş də var. İnşallah ki, bu dövrdən burada da yanı ki, məscid olub burada Şamaxıda. Bildiyiniz kimi, Azərbaycan paytaxtı olub, mən içəndə sürəcəm, 8-də sürəcəm mənə. Həm də ki, hər şeydən əlavə görsəm, 3 bölümdən ibarətdir. Yəni ki, burada torantılıq deyilər. O da o nöqtəyi nəzərdən.
Sünni şiəri hamımız bir yerdə namaz qılar. Burada ayrı seçilik olmaz. Allah rəhmət eləsin. İnşallah olsun. Allah rəhmət eləsin. Şimdi bu bayanlara daha çox mücadilə etdiyi üçün hanımların daha çox şey basıdır, değil mi? İstanbul Azərbaycan Kültür Evinin Azərbaycana təşkil etdiyi gəzi sırasında Şamaxıdayıq və təbii ki, Şamaxı deyərkən ilk öncə ağla gələn isimlərdən bəlkə də birincisi Mirzə Ələkbər Sabirdir. Azərbaycanda aydınlanma hərəkatının öncül simalarını olan Sabir həm də Azərbaycan satirasının əsasını qoydu. Həm 19-cu əsrdə, həm 20-ci əsrdə Azərbaycan düşüncəsinə, Azərbaycan ziyalığına öz töhfəsini verdi və bugün hal-hazırda Şamaxının 7 günbəz məzarlığında onun məzarını ziyarətə gəlmişik. Ruhu şad olsun deyirik və hər birimiz İstanbuldan gələn, Ankaradan gələn, burada Kərkük türkləri var, burada Özbək türkləri var, burada bütün türk dünyasının burada təmsilçiləri var. Onların hər biri Sabirin məzarına sayğı əlaməti olaraq bugün buradadırlar və Sabirin xatirəsini anırlar. Ruhu şad olsun. Şairi dediyiniz zaman türk dünyasının ən keskin hiciv şairidir Sabir və adeta hayata bakışımıza farklı bir pencere açmaktadır. İşte onun için de şiirlerinin hep şiirlerinde vurguladığı şeyler tersinden okumak gibi bir şeydir hayatı. Mesela bir fehle ile ilgili bir dizesi var çok etkilediği beni. A fehle, sen de özünü adamdan mı sanırsan? Aslında onun amacı o İşçiyi, fehleyi aşağılamak değildi. Toplumumuzda fehleye karşı ya da sınıflara karşı bakış açısını kırmak adına bir mesaj vermek istemişti. Öbür taraftan, uşaq mənimse eğer, oxutmuram el çekin. Eylemeyin dengeser, oxutmuram el çekin dediği zaman da toplumun eğitime bakışını ortaya koymak için bu dizeleri söylemişti. Onun amacı çocukların okumaması değil ya da toplumun eğitimden uzaklaştırılması değil, tam tersine dediğim gibi farklı bir pencereden yaklaşarak insanların bunu sorgulamasını ve doğru sonuca ulaşmasını sağlamak içindi. Şimdi yolda gelirken söylediğim gibi Sabir cin görürem korkmuram, şeytan görürem korkmuram, harda bir Müslüman görürem korkmuram dediği zaman da asla İslam'ı aşağılamak ya da kötülemek adına söylemiş olduğu bir söz değil bu. Tam tersine ölünceye kadar ibadetinden kalmamış, tamamen inancı doğrultusunda yaşamış ve bir Müslüman gibi yaşamış, asla taviz vermemiş, kimseye kulluk etmemiş, bütün maddi imkanı olan insanların da çok büyük teklifler yapmasına rağmen itibar etmemiş bir adamdı. Sabir'i sadece yani o yazdığı şiirlerin edebiyatının kafiyesi değil, toplumunun her boyutta derdiyle dertlenmiştir ve onu dile getirmeye çalışmıştır. Ve öyle bir coğrafyada yaşıyor ki bu coğrafya bir tarafında İran, Fars kültürü, bir tarafında Rus kültürü, bir tarafta işte Garp kültürü ve özünden uzaklaşan toplumu o özüne tekrar döndürmek için de inanılmaz güzel dizeleri vardır. Ve ben bunun Türkiye'de yayınlanmış olan Mirza Ekber Sabir'in Hop Hop Name adlı kitabı var. Bir de Seçme Eserleri diye bir kitabı var. İkisi de Türkiye'de yayınlanmıştır. Onları
alıp okuyacak olsanız orada göreceksiniz ki Sabir gerçekten topluma adına yani inanılmaz bir kapı açmıştır. Ve bugün biz bu huzurdayız. Buradan adeta ona bir minnet ifadesi olarak buradayız. Ve sizinle burada olmaktan da İstanbul Azerbaycan Kültür Evi olarak ben bahtiyarım. Çok teşekkür ederim. Sağ olun. Ruhu şad olsun. Hal-hazırda biz Şamakı'nın qədim Şamakı'dayıq. Xınısı kəndindəyik. Müşahidə etdiyiniz orada Gülüstan qalası var. Onun üzbəüzündə isə hamamdır. İstanbul Azərbaycan Kültür Evinin üzvləri ilə birlikdə Xınısı kəndinə qədər gəlib çatdıq və düşünürəm ki, bu yerlərin tariximizdə özəl bir yeri var, o cümlədən də bu kəndin. İstanbul Azərbaycan Kültür Evinin Azərbaycanı tanıtma gəzisi sırasında hal-hazırda biz məşhur Şamakı rəsədxanasında, başqa sözlə desək, Pirqulu rəsədxanasındayıq. Az sonra Azərbaycana ata yurda gəlmiş bütün kültür evi üzvləri ulduzları seyr eləyəcəklər. Bu da təbii ki, bu gəzintinin özəl və yadda qalan anlarından biri olacaq. Əvvəlcə bu oklardan baxacaqsınız. Sonra bu oklardan baxacaqsınız. Teleskopa toxunmaq olmaz. Ona görə ki, əl dəyəndə mərkəzdən qaçır. Bacardığınız qədər nərdivandan yapışın. Amma baxmazdan əvvəl bizim Yanoş müəllim sizə məlumat verəcək. Bizim alimimizdir, fizika üzrə fəlsəfə doktorudur. Ondan sonra siz baxmağa davam edəcəksiniz. O arada suallarınız yaranarsa, Yanoş müəllim cavablandırmağa çalışacaq. Eyni zamanda mənə sual verə bilərsiniz. Mən də buranın aspirantıyam. Buyur Yanoş müəllim, başlayın. Nəsrəddin Tursi Ardından Şamaxı Astrofizika Rəsədxanasına xoş gəlmisiniz hamınız. Siz hal-hazırda Şamaxı Astrofizika Rəsədxanasının ikinci böyük teleskopundasınız. Orada bu teleskop vasitəsilə yeganə görünən səma cismi hal-hazırda Saturn planetidir ki, Saturn planetini müşahidə edəcəksiniz. İkinci böyük teleskop deyirəm buna ona görə ki, çünki bundan da böyük teleskopumuz var bizim. 2 metrlik teleskopdur. Amma bu 70 santimetrlik teleskop adlanır. Ümumiyyətlə görürsünüz, mən deyirəm 70 santimetrlik, 2 metrlik, sonra var 60 santimetrlik, sonra var 35 santimetrlik və s. Niyə belə deyirəm? Çünki o həmin teleskopların güzgülərinin diametri 35 santimetrdir uyğun olaraq, 60 santimetrdir. Bu 70 santimetrdir. Bundan da böyüyü, təxminən 3 dəfə böyük 2 metrdir. Yəni bu 70 santimetrlik, yüzgüsünün diametrinə görə adlanır teleskoplar, 70 santimetrlik. Bu teleskop Rusiya istehsalıdır. Ümumiyyətlə bu gördüyünüz bu tikili, bu teleskopun özü Sovet Rusiyası dövründən tikilmə
qurğulardır, cihazlardır, bitkilidir. O vaxtında istifadəyə verilib. Amma ayrı-ayrı dövrlərdə müvafiq modernləşmə işləri aparılıb burada. Yəni teleskop çox mükəmməl işləyir. Saat mexanizmi, o səs eləyən də saat mexanizmidir. Çox belə çox dəqiq işləyir. Yəni obyekt istəyir ay olsun, istəyir Saturn və digər göy cisimləri. Demək olar ki, koordinatdan çıxmır, kənara çıxmır. Yəni xəta orada yox dərəcəsindədir. İndi hal-hazırda biz yeganə bayaq qeyd elədim. Görünən göy cismi Saturn planetidir ki, Saturn planetinin müşahidəsi üçün bura toplaşmışıq. Saturn planeti adi gözlə görünür, o işıqlanan Saturn planetidir. Bizim günəş sisteminin ikinci böyük nəhəng planetidir. Jupiterdən sonra ikinci böyük nəhəng planetidir. Saturn planeti də Jupiter planeti kimi qaz halında olan planetdir. Digər ümumiyyətlə böyük planetlərin demək olar ki, əksəriyyəti hamısı qaz halındadır. Tək elə Saturn, Jupiter yox, o cümlədən Uran da, Neptun da və s. Saturn planeti qaz halında dedim. Əsasən səthi qaz halındadır, yəni belə deyək, daxildə hələ daxildən söhbət getmir. O cümlədən onun ətrafında diski var, fırlanan disk. Onun özü də qaz halındadır, lakin orada soyuq kütlə də var, kristallaşmış soyuq kütlə də var. Saturn planeti bizim günəş sistemində uzaqlığına görə 6-cı planet olduğuna görə günəşdən daha dəqiq desək, günəşdən 1 milyard 427 milyon kilometr uzaqlıqda olduğuna görə günəşin enerjisi, istiliyi Saturn planetinin səthini, atmosferini lazımı qədər qızdıra bilmir. Ona görə də Saturn planetində atmosferində temperatur həddindən artıq aşağıdır. Temperatur, ən isti temperatur orada mənfi 160 dərəcədir təxminən. Ən soyuğu da mənfi 190-a qədər dərəcə. Yəni interval kiçikdir, dəyişmə intervalı, diapazonu. Mənfi 160, mənfi 190 dərəcə intervalında oranın hərarəti dəyişir. 30 dərəcə yəni ki. Bəli. Saturn planetinin yerdən məsafəsi isə dəyişkəndir. Çünki hər ikisi günəş ətrafında orbit boyunca hərəkət edirlər. O məsafə müəyyən intervalda artır, azalır. Hal-hazırda təxminən 1 milyard 300 milyon kilometr uzaqlıqdadır yerdən. İşıq sürəti ilə hesablasaq, yəni işıq sürəti bilirsiniz ki, saniyədə təxminən 300 min kilometrdir. Bəli, onu bölsək, Saturn planetinə qədər işıq sürəti 72 dəqiqəyə gedir, 72 dəqiqədə gətirir, qayıdır işıq sürəti. Yəni siz Saturn planetinə baxarkən onun 72 dəqiqə əvvəlki vəziyyətini görürsünüz. Yəni. İçən gün bir uydu oraya indi deyə çakıldı. Oraya mıydı, Venüs'e miydi? Aydın da öyle, ben başa düşünmüyorum açığı. Yok yok, hayır hayır. 7 yılda gitti. 7 yılda gitti. Geçen hafta atmosferine soktular onu ve yandı. Saturn planetine, evet. 72 dəqiqə. Bəli, Saturn planetində bir dənə kosmik gəmi hardas bir neçə gün bundan qabaq öz işini başa çatdırdı. Onu bilirəm, bəli. Başa düşmədim, tükdə ona görə. 1 milyar 300 milyon çox. 7 yılda gidə bilir yani. Bəli. Yo, indi əsas məsələdən, bəli, məsələdən çox uzaqlaşmayaq. Saturn planeti ümumiyyətlə bizim günəş sisteminin görünüşünə görə ən belə maraqlı, ən görkəmli, qəşəng, görünüşlü, füsunkar planetidir. Niyə? Çünki onun ətrafında diski var. O disk ona xüsusi gözəllik verir. Bəziləri onu Lamışqaya oxşadır, bəziləri Tarılqaya oxşadır. O Rusca desək də, burada qonaqlar çoxdur. Mən müxtəlif adlar verirlər ki, gündüz mü görürüz? Yox, gündüz deyəndə yəni işıqlı formada görünür də adi gözdən. Sadəcə olaraq bu teleskop onu xeyli, okulyarlar xeyli onu yaxınlaşdırır və onun sürədə ətrafındakı dairəsini, nəinki dairəsini, onun ətrafında da peyklər var. Bizim necə ki, ay yerin təbii peykidir. Saturn planetində ətrafında peyklər var. O peyklərdən bir neçəsini görünən eləyir. İndi hal-hazırda Saturn planetinin ətrafında dəqiqləşmiş məlumata görə 64 dənə peyk var. İndi düz əlavələr də olubdu, amma onlar hələ tam rəsmiləşməyib. 64 dənə peyk sizə az gəlməsin. Yer, bizim yer kürəsinin bizə dənə peyk var, aydır da. Elə bir dənə ayımız bir yeri necə də gözəl göstərir, xüsusilə də aylı gecələrdə özünüz görmüşsünüz. O ki qala onun ətrafında 64 dənə ay kimi dövrə vuran, belə deyək, təbii peyk ola, bəli. Bəli, həmsi yox, 5-i, 6-sı, bəzən 7-si aydın təsvirdə, aydın havalarda bir 7-si, 8-i görülür. O da ki, yenə də onu hamı görə bilməz, yəni
Yəqin ki, burada inciməyə bir lüzum da yoxdur. İnsanların gözünün görməsindən asılıdır. Elə adam var, yaxşı görür, dəqiq görməsi güclüdür, gözünün görməsi. Ayırd etməsi, ümumiyyətlə, gözdən asılıdır yəni. Elə adam var, iti görür, belə yaxşı görür, o hamısı xeyir görür, 7-sin, 8-in, 9-un. Amma elə adam da var ki, zəif görür. Biz də o qonaqlara deyə bilmirik ki, sizin gözünüz zəifdir, inciyə bilər. Amma ikisini ya birini görə bilir, ya da görə bilmir. Bəli. Və nəhayət Saturn planeti, o da bizim dediyim kimi günəş sisteminin ətrafında dövrə vuran planetdir. Amma müəqqid elədiyim kimi onun günəşdən məsafəsi çox böyük olduğuna görə onun orbiti həddindən artıq uzundur və ona görə də həmin o orbit boyunca məsafəni çox gec başa vurur. Eyni zamanda yer kimi o da öz oxu ətrafında fırlanır. Yəni günlük periodu da var, susqalıq. İllik periodu da var və bizim yer kürəsindən tamamilə fərqlidir. Yer gəlmişkən qeyd edelim ki, bayaq qeyd elədim Saturn planeti nəhəng planetdir. Yupiterdən sonra nəhəngliyi də iki parametrinə görə əsas. Birinci kütləsinə görə yerdən 95 dəfə böyükdür kütləsinə görə. İkinci də radiusuna görə yerdən təxminən 10 dəfəyə qədər böyükdür. Belə ki, məsələn, yerin radiusu təxminən 6400 km olduğu halda Saturn planetinin radiusu 60.000 km-dən çoxdur. Müəyyən hesablamalarda yazılan 60.250 km və s. indi müəyyən xətalar var. O yer kimi o da qütblərdən sıxılıb, yəni o ekvatorial radiusla qütb radiusları arasında fərq var. O da ondan əlaqədardır ki, o öz oxu ətrafında çox böyük sürətlə fırlandığına görə o qütblərdən həmişə sıxılır və ekvatorial radiusu böyüyür. Onu da qeyd edeyim ki, susqalıq periyoddan danışdıq. Saturn planeti öz oxu ətrafında böyük sürətlə fırlandığına görə onun susqalıq periodu çox kiçikdir yerdən, yerdə olandan. Yerdə bilirsiniz ki, bir susqa 24 saatdır, amma Saturn planetinin bir susqası bizim 10 saat 14 dəqiqədir. Yəni 5 saat 7 dəqiqəsi təxminən 2 yerə bölsək gecə ilə gündüzdə 5 saat 7 dəqiqə gecə, 5 saat 7 dəqiqədə gündüzdə təxminən. Amma gecə gündüz yəni tez təkrarlanır, bir-birini əvəz edir. Bəli. Amma illik periodu çox böyükdür. Bilirsiniz ki, yerin illik period yerin yer üçün deyirəm. Günəş ətrafında bir tam dolanmasına, tam dövr etməsinə sərf olan zamandır. Bu da 365 gündür. 4 ildən bir də 366 gündür. Amma Saturn planetinin orbiti çox böyük olduğuna görə həm də günəş ətrafında fırlanma sürəti yerin günəş ətrafında fırlanma sürətindən təxminən 3 dəfə kiçik olduğuna görə onun illik periodu çox uzundur. Təxminən 30 ilə bərabərdir. Thank you.
İstanbul Azərbaycan Kültür Evinin Azərbaycanı gəzən qonaqları, öz ata yurdlarında olan İstanbul Azərbaycan Kültür Evi üzvləri Azərbaycanı qarış-qarış gəzirlər və Şamaxıda Pirqulu Rəsədxanasında olduqca yadda qalan anlar yaşandı.